Salam Mərcan, mən Məhəmməd Tofiq Oğucoğlu, Astara rayon Ərkivan qəsəbə sakini. Özüm xırda ticarətlə inşaatçılar metrosunda məşğulam. Neçə idi inşaatçılar metrosunda xırda ticarətlə məşğulam. Onlar o səbəbə görə ki, rayonda işsizlik baş alıb gedir, iş olmadığının səbəbində. Gəlmişəm Bakı şəhərində, evdə də 8 nəfər mənə baxır. Onu dəfələrlə də çıxışlarında da demişəm, müsahibələrimə də demişəm. Keçən dəfə 15 sutkalığa məni basanda, müsahibələrdə çıxışlarında demişdim ki, Əli Həsənovun haqqında danışmışdı, Mehbalanın haqqında danışmışdı. O səbəbə görə məni 15 sutka basanda içəri, bu baş idaranın rəisi, muavini, anar məlim, sutkalıqdan çıxandan sonra mənə dedi ki, sən get başını sağ aşağı, öz işini məşğul, öz işini işlə. Mən də ona dedim, yaxşı, dedim, müsahibə zatdır, belə-belə şeylədir, dayı eləmə yığışdı. Mən də ona dedim ki, yaxşı, problem yoxdur. Sözüm üstündə də durdum. Ancaq mən öz sözüm üstündə durdum, baş idaran rəisi Mavini, Anar Mavini və onun şoförü Cavid Mavini sözüm üstündə durmadı. O sərbəcərə durmadı ki, o sərbəcərə durmadı ki. İki gündür yenə başlayıb bura mənə təzik eləməyə. Təzikin də bir səbəbi odur ki, Facebookda biraz fəal olduğuma görə, şəkilləri paylaşdığıma görə, rayizad yazmağıma görə, bura yenə iki gündür mənə təzik edilər. Ancaq küçə ticarəti yoxdursa, mən bu haqda rahatsızam, küçə ticarəti yoxdur. Onda məndən başqa Elma metrosundan, inşaatçılarda, zaten bütün yerlərdə metronun başında küçə ticarəti var. Onu niyə yığışdırmı? İmini bu adam gəlir, imini məni yığışdırır. Hansı səbəbə görə yığışdırır? Səbəbi də bu adam açıqlamır mənə ki, hansı səbəbə görə yığışdırır. Dünən yığışsa, o gün getmişəm baş idarıya. Ona deyirəm ki, səbəb nədir? Səbəb odur ki, səbəb yoxdur. Səni orada görmür. Səni görsə, bu səbəb səni sutkalıqa, yox, soruqa göndərlər. Mən buradan birbaşa səslənirəm bu prezident İlham Əliyevə. Buradan birbaşa səslənirəm Ramiz Mehdiyevə. Ramiz Mehdiyev deyirdi ki, Azərbaycanda rüşvət yoxdur. Mən onu dediyimdə razıyam. Azərbaycanda rüşvət yoxdur, hörmət var. O səbəbə görə ki, hörmət var ki, əgər bir dənə toçqada 50 manat pul alırsa, o adam işləyirsə, mən kasıb adam, mən işləyə bilmirəmsə, onda bu dərdini kimə deyin? Belə haqsızlığı var, belə zülümkarlığı var, xalqa zülüm eləyə. Hansı qanunda, hansı şəraitdə var, deyirlər ki, Azərbaycanda söz demokratiyası var, söz azadlığı var. Obusi var, bobusi var, budur Azərbaycanda söz azadlığı, söz demokratiyyəti, öz kasıb vətəndaşı boğul obusi edir, hansı söz azadlığından danışırlar bura? Acaq bura məni saxlaya bilmirəsə, buradan birbaşa səslənirəm Avrupa səfirlərində. Mənə kömək gələsinlər, mənə ölkədən çıxıram. Ona görə ki, buradan vətəndaş mənim üçün yeri yoxdursa, acaq məni sıxırlar, gündə həm mitingdən sonra mənə təzik edirlərsə, mənə icazəli olan mitingə getmişəm. Bakı şəhər icra hakimiyyəti icazə verir. Vermiyiz, mən də getməyir. Bakı şəhər icra hakimiyyəti icazə verir burası, acaq mən də getmişəm mitingə. Bura mitingdən sonra başlayıb və yenə mənə təzik eləməyə, obusiyyə eləməyə, bu hansı qanunda var.